aşıq nəfidir. Belə halda qoşulub qaçmaq onların niyyətidir. Olacaq bir evimiz var, bu böyük külfətidir. O səninlə qoşulub qaçsınlara fəhlə baba. O səninlə qoşulub qaçsınlara fəhlə baba. Yenə nə olur sənə, ay bəxti qara fəhlə baba. Bilmirsən sənə hər yolda işıq qırmızıdır. Vurulub bir qıza sandın onu bəxt ulduzudur. Sənə verməzlər onu, çünki o tacir qızıdır. Onların nəyinə gərəkdir fıqara fəhlə baba. Onların nəyinə gərəkdir fıqara fəhlə baba. Onda saqqal deyil ki, hər dəfə çıxsın.